Şaltım ezilmişim kardeşim. Ben bir kulam, yüş altında ezilmişim kardeşim. Sevinç bilinmez bir mehlukam, ahu zardır sirdaşım. Damga vurup zendirleyip tullamışlar zindana, karlı buzu cehennemler mesken olmuştur bana. Bana dinme, bana dinme, sus değilsen, ne vakta da ussacam. Böhranların, hicranların mehbesinde kalacağım. Niye susun, niye susun, danışmayayım. İnsanlıkta payım var, benim ana vatanımdır talan olan bu diyar. Niye susun, niye susun, danışmayayım. Türk yurdudur bu torpak. Oğuzların, Elhanların vatanında kimdir bak? Bu dünyada azatlığı şan şöhretten üstün tut. Alçaklığı, yaltaklığı, rezilliği sen unut. Bu dünyada azatlığı şan şöhretten üstün tut. Alçaklığı, yaltaklığı, rezilliği sen unut. Neyse susun, neyse susun, danışmayayım. Ben eyleyim hayanet, hani sevgi, hani vatan, de harda kaldı millet. Ben bir kulam, ben bir kulam, yerim altın, suyum gümüş, özüm az. Atam mehcum, anam sahil, elim her şeye mühtaç. Ben Türk evladıyam. Derin ağlım, zekam var. Ne vaxta zantinimizde gezedeşdir yarlar. Ben Türk evladıyam. Derin ağlım, zekam var. Ne vaxta zantinimizde gezedeşdir yarlar. Ne kadar ki hakimlik var, mehkumluk var, ben varam. Zülme karşı üsyankaram, ezilsem de susmaram. Ne kadar ki hakimlik var, mehkumluk var, ben varam. Zülme karşı üsyankaram, ezilsem de susmaram. Susun, susun, susun. Çox danışdınız, çox. Mən sizə dərdimə çarə olarsınız deyə dinlədim. Biraz da susun. Biraz da mən danışım. Dərdimi sizlərə bir də anladım. Danışır Azərbaycan. Şimşekler beni çağırdı, semala budlar beni dağladı, sinemi şimşekler beni dönüp ucalarda bir kartala ben çıkıdım dağlara, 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 endim dağlardan, döndüm rüzgara. Denizlerden döndüm tufana, bir kasırgaya direndim, göylere, göylere, göylere ben endim dağlarda, döndüm rüzgara, bastım denizlerden, denizlerden, denizlerden.
gelsin o göylerden ben. Keşke yenmezdim o dağlardan ben. Keşke yenmezdim o göylerden ben. Keşke düşmezdim o dağlardan ben. Sinesi yaralı bir kartalım ben. Kırılmış kanadlı kartal mıyam ben? Sinesi yaralı bir kartalım ben. Kırılmış kanadlı kartal mıyam ben? İndim dağlardan, döndüm rüzgara. Estim denizlerden, denizlerden, denizlerden. Ben döndüm tufana, bir kasırga. Tordayam, Qarabağ, başı bəlalı, hər an zordayam. İmdat dilədiyim göylərdən də küskünəm. Ümitsiz, güvənsiz, yaman haldayam. Çırpın, yaralı qartal, çırpın. Bəlkə səni boğan torları qırıb atasan. Çırpın, yaralı qartal. Çırpın, bəlkə bir gün səmalarda yenidən pərvazlanıb uçasan. Salam, salam əzizim vətənlər, dəyərli dostlar, hörmətli xanımlar və bəylər. İnşallah o qartalın uçmasına çox az qalıb. Qanadı qırıq olsa da, bağrı yarılmış olsa da, hətta ürəyini çıxardıb belə küləklərə versələr, o qartal yenə uçacaq. Mütləq uçacaq. Heç kəs o uçuşun qarşısını ala bilməz. Çünki Allah Taala öz halını dəyişən qövmə həmişə kömək olub. Allahımıza kömək olsun. Allah oruçlanların orucunu, namaz qılanların namazını və edilən duaları qəbul eyləsin. Allah bizə birlik versin, bizə həmrəlik versin, gücümüzü artırsın və öz güc və qüdrətinə bizə pay versin ki, Heydər Əzimin tezliklə soğuna çıxıb millətimizin layiq olduğu həyat tərzini ona biz yaşada bilək. Amin. Əziz vətənlər, dəyərli dostlar, bugün bilirsiniz, həmişə olduğu kimi qonağım Mir Mahmud Mirəlioğlu olacaq. Hələ də əlaqə yarana bilmirəm, nə ilə bağlıdır, texniki problem var nədirsə. Bugünkü mövzumuzu siz artıq bilirsiniz. Bilənlə bilməyən, döyüşənlə döyüşməyən bir tutula bilərmi? Quran-ı Kərimdə belədir. Bilənlə bilməyən bir ola bilərmi? Yəni, alimlə cahil bir qiymətləndirilə bilərmi? Söhbət bundan gedir, əsəl vətənlər. Təbii ki, biz bu suallara aydına gətirməyə çalışacaq mütləq. Bizim verilişin başlığının belə olmasa da məqsəd nədir? Dünənləri başladığımız mövzunu, əzizən vətənlər, biz davam etdirəcəyik. Bu, olduysa vacibdir. Olduysa vacibdir ona görə ki, bu vətən hamımızındır. Dünən mən dedim, bu mövzunun həm dini, həm hüquq əsasları var. Mir Mahmud Mirəlioğlu ilə söhbəti qutarandan sonra mən hörmətli ilə masladan onu dəvət edəcəyəm. Bir daha məsələnin hüquqi tərəflərini, konstitusiyon əsaslarını şərh edək. Niyə mən bu mövzunu gündəmə gətirmişəm və niyə vacib hesab edirəm? Əsəl vətənlər, bugün vətənindən didərgin düşmüş 5 milyondan çox azərbaycanlı şəhidlər və onların ailələri, qazilər və onların ailələri, əmək haqqısı az olduğundan yarım ac, yarım tox yaşayan milyonlarla Azərbaycan vətəndaşı, pensiyaçılar, təqib olunanlar, şərlənənlər, siyasi məhbuslar, kimlər, kimlər, ağzından atılanlar,
evinin qabağında, barasının, ailəsinin gözü qabağında qətlə yetirilənlər vaxtilə Azərbaycanın Rusiya imperiyasından xilası uğrunda döyüşəndə, Azərbaycanın müstəqilliyi və suverenliyi uğrunda mübarizə aparanda, məhrumiyyətlər çəkəndə, bugün hakimiyyətdə olanlar, Heydərizm, İlham Əliyev, onun tayfası, onu müdafiə edənlər, ona dəstək verənlər, bu oliqarxlar, Azərbaycan dövlətinin hesabına bugün milyardlar toplayanlar Moskvada lakeylik edirdilər. Rus imperiyasına nökərçilik edirdilər. Vaxtilə Azərbaycanın müstəqillik aktının əleyhinə səs verənlər bugün hakimiyyətdə, Azərbaycanın müstəqilliyi uğrunda can qoyanlar isə təqibdədir, mühacirətdədir, qəribçilikdədir, həbsxanalardadır. Və sözün əsl mənasında iqtisadi dözümsüzlük şəraitində fiziki cəhətdən məhvə məhkum ediliblər. Niyə? Necə oldu, nə baş verdi ki, biz hansı səhifi buraxdıq ki, nəticə belə oldu? Necə oldu ki, dostlar, necə oldu ki, bu boyda xalq, böyük bir hərəkat Azərbaycan Xalq Cəbhəsi təşkilatı, onun rəhbərliyi, Azərbaycan xalqı hansı səhifi buraxdı ki, nəticə belə oldu? Müstəqillik uğrunda döyüşənlər bugün təqib altında, didərgin insan kimi yaşaya bilmirlər. Müstəqilliyin əleyhinə olanlar gəldilər bu günləri, hakimiyyətə sahib çıxdılar. Bu necə oldu? Nəyin nəticəsində baş verdi? Biz hansı səhiflərə yol verdik ki, belə oldu? Ona görə də bu mövzunu biz gündəmə gətirmişik. Bundan sonra da eyni səhifi buraxmayaq deyə bunları müzakirə etməliyik. Üzr istəyirəm deyəsən, Mir Mahmud bəy artıq efirdədir. Ağa, xoş gördük sizi. Salam hörmətli Qurban bəy, salam hörmətli izləyicilər. Bizim əleyhdarlarımız və tərəfdarlarımız nə arzulayırsınız bizə, Allah on mislində qismət eləsin sizə. Hamıza təşəkkürlər. Amin, amin. Ağa, mövzumuza keçməmişdən öncə icazə versəz, burada bir tamaşaçılarımızın narahatçılığı var. Ona mən bir aydınlıq gətirərdim. Dostlarımız yazırlar ki, Çöhrəqani bəy Azərfilm ailəsindən inciyib miniyə yoxdur. Dostlar, axı mən kitində dedim sizə, Mahmud Əli Çöhrəqanlı əvvəla səfərə hazırlaşırdı, o ilə bağlı bir də biraz istirahətə ehtiyacı var idi. Mənə danışdıq ki, müvəqqəti olaraq fasilə verməyə məcburdur. Dünən ya sırağa gündə əlaqə saxlamışdıq. Bilirsiniz ki, bu qarantin şəraitində eşiyə çıxmaq olmur. Hətta dedi ki, bərbər gedə bilmirəm deyə, özüm evdə deyə başımı vurmuşam, istəmirəm bu görkəmdə efirə çıxın, bir balaca səbirli olun. İnşallah bu koronavirusla bağlı, bundan sonra yaranacaq dünya düzəni bizi gözləyən problemlərlə bağlı bizim Mahmud Əli Çöhrəqani ilə gözəl bir söhbət təşkil edəcəyik. Mahmud Əli Çöhrəqani ya Mir Mahmud Mirəlioğlu ya Qurban Məmmədov, o küsən yaşlarını, dostlar, inciyən yaşlarını çoxdan keçiblər. Ona görə də heç kəs buna ümid eləməsin, heç kəs də boş yerə çalışmasın. Və sonda bir dənə şey deyim, məsələ ilə bağlı əsəm vətənlər. Demişəm dəfələrlə, bir daha təkrar edirəm, bunu da Mir Mahmud Ağanın hüzurunda təkrarlamağı, yəni deyirəm, özüm üçün elə bir şərəf bilirəm. Əsəm vətənlər, iki adam arasını, üçüncü adam vura bilirsə, iki qüvvənin arasını, üçüncü qüvvə poza bilirsə, o deməkdir ki, o demək deyil ki, üçüncü qüvvə ağıllıdır, güclüdür. Bu deməkdir ki, arası vurulan iki adamın ikisi də ya axmaqdır, ya da biri 100% axmaqdır. Ağıllı adamların arasın, özünü tanıyan kişilərin arasın, heç kəs heç bir qüvvə vura bilməz. Ağa, deyəsən, sizdə problem var bu sizin. Yox, bu işıqda problem vardı, həll elədim. Buyurun, söz sizdə. Ağa, mövzumuz bəlli, mikrofon da sizdə, buyurun. Təşəkkür edirəm. Bir daha hamımızı xoş gördük. Və bu elə açığı yayğın mövzudur ki, nə qədər istəsəz danışa bilərik də bundan. Amma konkretləşsə daha yaxşı olardı. Mən də sizin dediyiniz məsələlərə münasibət bildirmək istəyirəm ki, yəni böyük yola çıxan adamların, milli dava aparan adamların incimək haqları yoxdur. Onlar bu haqları çoxdan itiriblər. O yola çıxanda
itirməlidirlər. Şəxsi məsələləri də olmamalıdır və yoxdur. İnşallah bu cür də olar. Belə, və ona görə də mən də buradan Mahmud Ali bəyi də salamlayıram, təşəkkür edirəm. Mən də bir şey deyim ki, 42 gündən sonra bu gün Bakını ziyarət elədim və Bakıya getdim 42 gündən sonra. Az qala elə diri-diri ayaq üstə otaqlarda bizim 40-ımız çıxıb, yəni belə deyək. Və ilk dəfə getdim bu 42 gündən sonra. Əbülfəz Elçi bəyi ziyarət elədim. Allah rəhmət eləsin. İş yerinə baş çəkdim. Allah bütün ölənləri rəhmət eləsin. Şəhidlərimizi ziyarət elədim. Amma bunların hamısı tək də. Allah rəhmət eləsin, şəhidlərimizin ruhunu şad eləsin. Elçi bəyi birinci ona görə dedim ki, yəni mənim yolum buradan gedəndə bu cürdür, ardıcıllıqla. Sonra da dövrə vurub qayıtmaqdan ötdü. Belə, bugünkü mövzumuza başlamazdan indi dünən də hörmətli izləyicilərdən birisi məni filoloq adlandırdı. Çox istəyirdim ki, filoloq olum, amma alınmadı. Əslində, jurnalistikadan da, hüquqdan da və s. bunların hamısından yan keçdi və tarixçi oldum. İndi belə alayarımçıq tarixçi. Bizim çox məşhur söz adamlarından birisinin, Yunus Əmrənin, Allah ruhunu şad eləsin, deyir ki, biz dünyadan gedər olduq, qalanlara salam olsun. Bizim üçün xeyir dua qılanlara salam olsun. Mən şeyin hamısını demirəm və son bəndin deyirəm ki, dərviş Yunus söylər sözü, yaş doludur iki gözü, bilməyən nə bilər bizi, bilənlərə salam olsun. Və ona görə də bilənlə bilməyənin arasında, döyüşənlə döyüşməyənin arasında fərq, belə, bunlar çox ciddi məsələlərdir. İndi sonra keçəcəyik yəqin ki, sizin buyurduğunuz əsas məsələyə. Bizim bu karantin dövründə baş verənlər, bir həftə ərzində baş verənlər hər kəsin marağındadır, hər kəsin diqqətindədir və bu proseslər davam edir. Bunlardan yeri düşdükcə danışarıq. Ona görə ki, biz problem o qədər çoxdur, dərdimiz o qədər böyükdür. Hansı tərəfə bir kəlmə söz deyirsən, o dəqiqə artıq vaxt da o istiqamətə gedir. Kurs götürür, ora gedirik. Danışsaq ki, bu körpülər haqqında Xudafərin və Qız Qalası həm bu su elektrik stansiyaları, bəndləri və həm də bunlar, həm də körpüdürlər və digər körpülər saatlarla vaxtımız aparacaq. Danışsaq ki, Mədəniyyət Nazirliyində baş verənlərlə bağlı yenə də bu məsələlər davam edəcək. Danışsaq ki, yardım göstərən və sosial yardımla məşğul olmaqdan ötürü həm həyatını həqiqi mənada riska qoyan, həm də parasını dostları ilə bir yerdə belədir, bir idmançının başına Azərbaycan hökuməti necə oyunlar gətirib və 10 sutka ona iş verib. Yəni, nə qədər istəsəz... O çox ciddi məsələdir, ona da bir aydını gətirərik ki, niyə bu adamlar həbs olunur? Bəli, və bunlar, yəni, bunlardan da danışarıq. Yəni, nə qədər istəsəz mövzumuz var, amma bu mövzuları çeşidləyərək və ümumi şəkildə də və yayğın da olmasın deyə söhbətimizi qura bilərik. Bilənlər və bilməyənlərlə bağlı Allahın əmri var. Rəsulullahın göstərişləri var, xəbərləri var. Bundan başqa hər birimizin də özümüzün bildiyimiz, tanıdığımız, oxuduğumuz, gördüyümüz məsələlər var. Və o cümlədən də bugün baş verənlər var ki, elə sağımızda, solumuzda, önümüzdə baş verənlər var. Bütün bunların hamısı həm də bütün bu məsələlərin təkcə ümumi söhbət yox, təkcə yayğın yox, təkcə belə deyək, bir günün mövzusu yox, həmişə yaşar olan mövzulardır. Yəni, birdən mən də başlanğıcda dediyim kimi qəbul olunmasın ki, hələ yayğındır, hələ nə qədər istəsən danışmaq olar, yox. Bu, yəni, bugünün də mövzusudur, sabahın da. Dünən də bu var idi. Allah belə əmr eləmişdi, Rəsulullah belə xəbər verirdi, bizim özümüz və s. bunlar var idi. Hörmətli izləyicilər, xanımlar və bəylər, bu Azərbaycan insanı bugün üzdə olanların, aparıcılarının sayı etibarı ilə və faiz etibarı ilə böyük əksəriyyəti, indi təəssüf ki, sıraları da seyrəlməkdədir, amma böyük əksəriyyəti Sovet dönəmindən qalma insanlardır. Bu Sovet dönəmindən qalma insanlar hamımız daxil olmaqla, yəni Qurban bəy, mən, başqaları da, dostlarımız da daxil olmaqla bir qəribə şakəri vardı bu Sovet insanının. 2 il, sonraki vaxtda il yarım,
Əvvəlki vaxtda və sonrakı vaxtda da 3 il, yəni bu dəniz donanmasında xidmət edənlər 3 il xidmət edirdilər və xidmət edirdilər hərbi xidmətdə qardaşlar, bacılar bütün ömrü boyu danışırdılar. Mən əskərlikdə belə elədim, bunlar oldu filan belə. Sonra da bizim taleyimiz bu indiki nəslin son 30 ildə olanların, üzdə olanların taleyi, bəxti belə gətirdi ki, biz vaxtından əvvəl həm də xatirə danışmağa başladıq. Torpaqlarımız işğal olundu. Bayaq Qurban bəyin toxunduğu məsələ vardı. Müstəqillik aktına səs verənlər bir aylı, bir tərəf qalanları da biz özümüzünkü saydıq 6 nəfər də bir tərəf qalmışdı da bilirsiniz belə. Və qalanları filanları hamısı belə öz yerində və birazdan bu lehinə səs verənlər, o Sovet quruluşunun saxlanmasının lehinə səs verənlər, və 1991-ci ilin martında səs verənlər sonradan həm qəhrəman oldular, həm mənsəb sahibi oldular, mülk, mal sahibi oldular, pul sahibi oldular, vəzifə sahibi oldular və s. Amma insanlığa və milli varlığa aid edilmədilər. Yəni, edilə də bilməzdilər. Amma nə qədər, nə istəsəz qazandılar. Yəni, biz vaxtından əvvəl çox danışdıq xatirələr. Bəlkə də bu xatirələr burulğanı bizi çox apardı uzaqlara və s. Sonra bir də baxdıq ki, bəyənmədiyimiz və hər zaman haqqında istər əskərlik xatirələrində, istər başqa məsələlərdə bəyənmədiyimiz və nifrət elədiyimiz, nifrətdən də aşağıya layiq olan ermənilər torpağımızın 20%-nə hakim oldular və böyük əraziləri zəbt elədilər. İndi dəstəkləri böyük oldu, bir ayrıdır, fakt-faktlığında qalır. Bizimkilər, indi körpüdən danışanlar, bir ziyalı, bir alim, doğrudan doğruya mən onun qafasına hörmət eləyirəm. Siyasi dünya görüşü bir ayrı, siyasi mövqeyi bir ayrı. Adam deyir ki, bugün bu körpülərlə bağlı, bu su elektrik stansiyaları ilə bağlı danışan bir ermənilərdir, bir də bizim düşmənlərimiz. Bilmirəm o özü kimə aiddir, necədir, amma mən onu bilirəm ki, biz bu mövzuda danışanlar düşmən deyilik. Düşmən bizim qarşımızdakılardır belə. Birinci vice speaker dünən belə bir açıqlama verib ki, bu araz üstündə olan bu tikililərlə bağlı bir ermənilər narahat olublar. Bir də düşmənlər. Özdə ayrıdır ha, ermənilər ayrıdır, düşmənlər ayrıdır. Deməli o düşmən hesab eləmir ermənini bu adam. Və üstə gəl həm də bizi düşmən hesab eləyir. Biz bunu rədd eləyirik. Və biz bunun əleyhinəyik. Biz də bundan narahatsız deyilik. Hörmətli Əli Hüseynli bunu bilməlidir. Mən doğrudan doğruya onun qabiliyyətinə inanıram. Hüquqi fəaliyyəti var, parlamentdə fəaliyyəti var filan. Amma bu nə ağıldı? Əli Hüseyn hansıdır? O parlamentdə hüquq komissiyasında olan? Bəli, artıq indi birinci vitse speaker olmalıdır. Mir Mahmud bəy, yadınıza bir şey salım. Mən tamaşaçılarla yadına bir salım. YouTube-da axtarsalar tapa bilərlər. Azərbaycan gəncləri Qarabağda deməli döyüşüb şəhid və qazi olanda həmin Əli Hüseyn Bakının mərkəzində hansısa bir şənlik məclisində göbək yatırdı. Onu bilərsiniz. Əli Hüseyn onu maskalanmış simasına aldanmayın. O adamın nə hüquqi savadı var, nə əxlaqı yerindədir. Ləyaqəti olan adam özünü heç vaxt elə aparmaz. Hər halda təbii, yəni məsələ belədir də bizim hazırki durumumuz Azərbaycanın vəziyyəti o dərəcədədir ki, adamları tanımaqdan ötürü yəni bu informasiya əsrində bu cür geniş imkanlar olanda həm də biz bildiklərimizin və gördüklərimizin də təbii ki, üzərində daha çox dayanmalıyıq. Mən onu belə tanımışam. Siz belə görmüşsünüz, o bir ayrıdır. Mən sizin fikrinizi dəyişdirə bilmərəm, amma mən onu tanıyıram ki, bu adam, mən bunu bir hüquqi savadlı ən azından belə bilirəm və kifayət qədər də natiqlik qabiliyyəti olan adamdır. Sözlərini də seçib deyən adamdır. Ha. Yəni, o elə belə söz deməz. İnşallah gələcəkdə məhkəmədə o sözün görəcəyini tədiyəcək. Müddəhəm kimi darıxmayın. Aydındır bu, amma indi yəni, mən hesab eləyirəm ki, o indi dediyim cümləsini də seçərək, o ifadələrin hamısını seçərək deyibdir, elə belə boşuna deməyib. Bizi düşmən, ermənilə də bizlə bərabər.
olsa da yani belediyeçi bu cür kaleme verir. Herhalde meseleler böyle. Bizim öten müddet ərzində maraqlı meselelerden birisi, yani keçen müddətdə 8 may oldu, 9 may oldu, 10 may oldu, bunların hamısı oldu, keçdi. Ama tarixə də bu cür düşdü və bu 10 maya da Azərbaycan hakimiyyəti nə hazırladı? Bu körpüləri bizim üçün sürpriz olaraq, ərmağan olaraq bizim üçün belə hazırladı. Ona görə də biz indi bu məsələlərlə bağlı sizin də elan elədiyiniz kimi həm perspektivdə olacaq məsələlərlə bağlı, həm də konkret olaraq məsələlərə münasibətlə bağlı söhbətimizi davam edəcəyik. Bir məsələni deyirəm Azərbaycan Xalq Hərəkatı ilə bağlı. Bu hal-hazırki dövrün, hazırki zamanın təbii tələblərinə də uyğun olaraq, bu qadağalara və qanunlara da uyğun olaraq mən hər gün artıq iş fəaliyyətimi bu gündən etibarən bərpa elədim. Sənədlərlə, bunlarla belə və dünən bütün günüm buna həsr olundu və yəni bunu da buradan elan eləyirəm. Artıq yəni qanunla saat neçədən neçə qədər işləmək mümkündürsə o qədər. Yəni təbii ki, ta gəlib iş yerində ya da başqa əməliyyatlar da aparacaqlar, o ayrı bir məsələdir. Yəni qanunun icazə verdiyi və bu karantin qaydalarının da icazə verdiyi formada... Küsüyə çıxmağa icazə verirlər mi artıq? Mən gördüyüm Bakıda bugün hamı demək olar ki, elə kifayət qədər əvvəlki vaxtıydı. Postlar da vardı öz yerində, yoxlamalar da vardı, hər şey var idi. Amma maşın da kifayət qədər vardı, adam da kifayət qədər vardı. Və bu qoruyucu maskalardan istifadə edənlərin də sayı az idi, həddən artıq az idi. Hətta bir maşında 3 sərnişin vardı sayəcər və onun yalnız birində yəni qoruyucu maska vardı. Yəni belə. Amma hər halda bir məsələ vardı. Yəqin ki, hamısı da qanun çərçivəsindədir. Bunlar qanuna uyğun, o qadağalara uyğun olaraq da bu işlər, bu fəaliyyətlər gedir. İnşallah düzələr. Deməli, ağa, söhbətimiz sistemli olsun deyə xahiş edirəm. İcazə verin, mən sualımı bir daha təkrarlayayım. Buyurun. Sistemli gedir olar mı? Estağfurullah. Mən girişdə dedim, əziz tamaşaçılar, təkrar edirəm bir də. 5 milyon insan bugün qaçqın vəziyyətində olanlar Azərbaycanın suverenliyi və müstəqilliyi uğrunda döyüşəndə, Rus imperiyasından azad olmaq üçün çalışanda, şəhidlər Qarabağda döyüşüb şəhid olanda, qazilər Qarabağ uğrunda, Azərbaycanın müstəqilliyi uğrunda, xarici erməni hücumları qarşısında qazi olanda, sağlamlıqlarını itirəndə, və bugün məhbəslərdə siyasi məhbus kimi həyatlarını, gəncliklərini çürütməkdə olanlar suverenliyə uğrayan mübarizə aparanda son 27 ildə təqib olunan, şərlənən, böhtənə məruz qalınan, fiziki cəhətdən məhv edilən insanlar müstəqilliyimiz uğrunda mübarizə aparanda bugün hakimiyyətdə olanlar Heydər Əliyev başda olmaqla İlham Əliyev, Mehriban Əliyeva, onlara züht tutanlar, yardımcı olanlar, kömək edənlər hamısı bir nəfər kimi müstəqilliyin əleyhinə fəaliyyət göstərirdilər və Rusiyanın, yəni Moskvanın lakeyliyini eləyirdilər, nökərçiliyini eləyirdilər. Sual belədir, ağa. O zaman Əbülfəz Elçivay hakimiyyətində hansı səhvlərə yol verdik ki, nəticə belə oldu? Ki biz bu səhvləri təkrarlamayaq, ki belə olmasın bir daha. Bu səhvləri təkrarlamamaq üçün biz hansı addımlar atmalıyıq? İstər qanunvericilik baxımından, istər siyasi baxımından, istər təbliğat təşkilat baxımından və s. Buyurun. Təşəkkür edirəm. Bunun bir qismin siz dünəndən bəri deyirsiniz. Bir qismin, yəni bu səhvlərlə bağlı, hansı səhvlər oldu? Səhvlər kifayət qədər var. Bunların bir qismin isə mən bildiyim qədər ən azından bir ildir izləyirəm. Yəni, özümün izlədiyim müddətdən etibarən, keçən ilin aprelindən etibarən izləyirəm ki, bu sadalanır, yeri düşdüyündə sadalanır və məqsəd yönlü də sadalanır, bunlar olur hamısı. Bu məsələlərlə bağlı, səhvlərlə bağlı Əbülfəz Elçibəyin özünün xüsusi bir müraciəti vardı, səhvlərimiz deyə. Mən indi əlimin altında deyil o, tapsaydım, bilsəydim ki, bu məsələlərlə bağlı danışılacaq, onu tapardım və baxardıq. Yəni, bir mənalı şəkildə bunlar deyilibdir. Yəni, bizim tərəfimizdən sizin dediyiniz kimi təkcə yox, həm də Elçibəyin özü tərəfindən ki, bizim hansı səhvlərimiz vardı.
Birinci və ən mühümü bu idi ki, parlament buraxılmalı idi, yeni seçkilər keçirilməli idi. Bunu Əbülfəz Elçi bəy özü də vurğulayır məxsus olaraq ki, və həm də bu planlaşdırılmışdı 92-ci ilin sentyabrına təxminən gen planda, layihədə var idi ki, parlament seçkiləri keçiriləcək. Parlament seçkilərinin keçirilməməsinin səbəbinin axtaranlar və öyrənmək istəyənlər və Elçi bəyin səhvlərimiz haqqında yazdıqlarını belə nəzərə almaq istəməyənlər zəhmət olmasa 98-ci ili xatırlasınlar. 98-ci ildə növbəti prezident seçkiləri olmalı idi. Növbəti prezident seçkilərinin və müxalifətin iştirak etməməsinin səbəbini axtarsınlar, görsünlər, o zamanki medianı izləsinlər və hər şey göz önündədir. Yəni, artıq 6 il sonra, 92-ci ildən sonra bu baş verənlər. Bilirsiniz ki, adətən seçkini kim keçirirsə, qaydası da budur. Təbii ki, seçkinin nəticələrini nəzərə alır və özünün namizədləri də olur. O zaman ki, 92-ci ilin parlamentinin sədri olan adamın, özünün, İsa bəyin əleyhinə 92-ci ildə elə bir kampaniya nəzərdə tutulurdu və olmuşdu ki, o özü bu seçkinin keçirilməsinə birbaşa razılıq verməzdi və bu seçkinin olmasını istəməzdi. Ona görə bu seçkinin baş tutulma səbəbləri şəxsi məsələlərdir. Sonraki məsələlər də göz önündədir, hər zaman bu olub. Yurd və müsavat qarşı durması məsələsi, bundan kifayət qədər yazılar yazılıb, bəlkə kitablar da yazılıb, biz oxumamışıq, ola bilər və onlar toplansa əgər, böyük bir kitab da ola bilər. Hətta yazılmayıbsa da. Yəni, bunu Azərbaycanda indiki nəsil bunu bilməmiş deyil. İkinci mühüm məsələ buydu ki, Sovetdən qalma kommunistlərin özlərinin hakimiyyətdə təmsilçilik məsələsi vardı. Buna da toxunmuşsunuz, siz də toxunmuşsunuz. O cümlədən səhvlərimizi qeyd eləyən Əbülfəz Elçi bəyin də o mənim xatirimdə qalıb da indi əlimin altında yoxdur bu dediyim kimi və bu məsələ var. Burada da nə idi məsələ? Hətta zamanın kommunistləri vardı ki, onlar çox istəyirdilər ki, bu hakimiyyətdə təmsil olunsunlar, strukturlarda qalsınlar, nümunə də göstərilsinlər. Baxın ki, partnomenklaturadan qalan o partiya, deyək ki, o partiya deyiləndə təbii ki, SOVKP nəzərdə tutuldu, Kommunist Partiyası. Oradan qalan bu cür qabiliyyətli insanlar da var. Amma bunların bəziləri də qalmışdılar, olmuşdular. Bunlar barəsində də 27 ildir danışılır və deyilir. Yəni, bu məsələlər ortadadır. Kadrlar məsələsi ciddi məsələ idi və bu kadrlar məsələsi də bu cür olmuşdu da. Burada bir dodaq qaşdı kimi yadıma düşür ki, deməli, baş nazir Hüseynov, yəni belə, dövlət müşaviri Haziyev. Şirverisi də belə xatırlasanız belədir. Yəni bu dərəcədə hətta soy adlar belə təkrarçılıq olsa da qəribə bir şey vardı ki, yəni sanki heç nəyin dəyişmədiyinin göstəricisidir bu sadələdiyim iki nümunə ha. Yəni məsələ belə idi. Amma bu məsələlərdə cəmiyyət də buna hazır idi mi, hazır deyildi, bir ayrı şeydi. Amma kadr siyasəti mütləq və mütləq olmalı idi. Burada Əbülfəz bəyin kəskinliyi ilə, özünü tənqidlə dediyi fikirlər var, ifadələr var. Amma dediyim, əlimin altında bunlar yoxdurlar. Yaddaşıma istinadən deyirəm ki, o qədər güclü və o qədər dəqiq deyilibdir ki, biz bu gün tənqid edərək nə qədər desək, onun dediyi qədər deyə bilməyəcəyik. Məsələrə, o səhvlərimiz məsələsinə o qədər ciddi aydınlıq gətirir. Bax, bu məsələlər vardı və bir də bizim insanlarımızın böyük bir inamı vardı, məsələn, döyüşlə bağlı, torpaqla bağlı, bu məsələlərlə bağlı və bu inamla bundan su istifadə halları böyük idi. Çox böyük su istifadə halları vardı. Ona görə də bu gəldik, biz bu günə çıxdıq. Bu səhvləri mən umumi şəkildə belə xatırlatdım dedim. Siz xüsusi şəkildə hansım desəz, onu da üzərində dayana bilərik. Burada bizim bir tamaşaçımız var, Azər Əli, çox gözü obrazı bir səbəb yazıb 90-cı ildə işxaldan çıxdıq, işxalçılardan qurtula bilmədik. Bu işxalçılar bugün hakimiyyətdədirlər. Necə oldu? Baxa, mənə gəlir ki, biz o vaxt buraxılan səhvləri bugünlər aradan qaldıra bilməsək,
yenə də hakimiyyət düşəcəkdir onların əlinə. Mütləq düşəcək. Niyə? Çünki bugün hakimiyyət uğrunda mübarizə aparanlar Mir Mahmud Mirəlioğlu kimi ciblərində bir qəpi yoxdur. Qurban Məmmədov kimi cibində sanır oynayır. Hakimiyyəti əl almaq üçün, əzizən vətənlər, pula paraya böyük ehtiyac var. 4 iyun 93-cü ildə əslində başlayan dövlət çevrilişinin uğurla başa çatmasının səbəblərindən biri Elçibəy hakimiyyətinin kifayət qədər maddi baxımdan güclənə bilməməsi oldu. Yəni, vaxt zaman buna imkan verilmədi. Pul isə devrilmişlərin, keçmiş komissarların əlində idi. Naxçıvanda oturan Heydər Əliyevin yanına Azərbaycanın müxtəlif guşələrindən, bütün rayonlardan və Bakıdan əlində yüz minlərlə, milyonlarla pul axın-axın adamlar gedirdilər. Bir gün gələcək, bu şeylə bir-bir çıxacaq uzağımızı. Onlar pulla insanların düşüncəsini dəyişdirməyi bacardılar. Pulla sosiali qəzetlər buraxdılar. Təbliğat kampaniyalar qura bildilər. Pul vardı, onu görə bildilər. Təsəvvür edin ki, hakimiyyət sabah dəyişdi. Xalq Mir Mahmud Mirəlioğluna bir nəfər kimi səs verdi. Biz də hamı durduq onun arxasında. Əgər yenə əvvəlki səhvlə buraxılacaqsa, yəni parlament necə formalaşır, o da kimlər oturub bilməyəcəksə, yəni arxivlər açılmayacaqsa, agentlər, xarici kəşfiyyat orqanlarında işləyənlər ifşa olunmayacaqsa, təbii ki, könüllü gəlib etiraf edənlər istisna olmaqla, bütün məhkəmə sistemi 90% dəyişməyəcəksə, prokurorluq, polis, güc strukturları öz kadrları ilə təmin olunmayacaqsa, keçmişdə bax indi bu Heydər Əliyevin kadrları ki, milyardlar uğurluyublar ha, o milyardlara boyun əyəcək, tamas salacaq adamlar hakimiyyətdə, Mir Mahmud Mirəlioğlunun ətrafında və yaxud da fərq eləməz, xalq kimi seçəcəksə, onun ətrafında qanacaqsa, və bütün bu şeylərin qarşısını almaq üçün mən bunu nə demək istəyirəm? Əsas məncə budur. Bütün bunların qarşısını almaq üçün hüquqi aktlar qəbul olunmayacaqsa, hüquqi mexanizmlər işə salınmayacaqsa, hakimiyyətin duruş etməsi mümkün deyil. Ona görə mən bu mövzunu zaman-zaman gündəmə gətirirəm. Bundan sonra da gündəmdə saxlayacağım. Bizim xalqımız bilməlidir ki, hakimiyyətin dəyişməsi üçün, heydəzmə qarşı mübarizə aparmaq üçün meydanda olanları konkret nə gözləyir? Hansı yaxşı şəyə gözləyir? Əgər dəyişiklik olmayacaqsa, yalnız elə vəzifələri dəyişəcəksə, adamlar dəyişəcəksə, amma hüquqi münasibətlə dəyişməyəcəksə, dövlətin, məmurun, vətəndaşın münasibəti dəyişməyəcəksə, vətəndaşın süfrəsində bir dəyişiklik olmayacaqsa, onun həyat tərzində yaxşılığa doğru bir dəyişiklik olmayacaqsa, o niyə bu dəyişiklik istəsin ki? O niyə çıxsın bu günən Dubinkanın altına? Və yaxud da nə eləməliyik ki, bugün hakimiyyətdə olub ölkəni dağıdanlar gələcəkdə istəsələr də belə, əllərdə milyardlar olsa da belə gələ bilməsinlər hakimiyyətə. Ən azı xalqın hakimiyyətinin bərkiməsinə 5 il, 10 il, 15 il, 20, 25 il mani ola bilməsinlər. Nə eləməliyik? Məsələ bunda da. Mən istədim bu barədə, çünki bunu nə soruşuram sizdən? Dünənki deməli verilişdən sonra mənə çox böyük etirazlar gəldi. Rusiyadan, Azərbaycandan, hətta Azərbaycandan özünü ziyalı adlandıran birisi mənə zəng elədi. Açıq şəkildə ağa məni barşerizmdə iddiam elədi. Dedi, sən bunda da danışırsan belə filan kəslərin malları, müşləri müsadirə olunacaq, verəcək kasıblara, nə bilim, efslərə də. Dedim, anlamadım. Bəs bu adamlar bizim dövlət büdcəmizi talib dağıdanda, oğurlayanda, bizi işsiz qoyub, bizim malımızı, mülkümüzdə sahib çıxanda, cəmaatın Sovetçıda orada bu evlərin söküb dəyə dəyməzdə, dağıdıb alanda, milyardlar qazanında niyə susurdunuz ki? O olurdu da məni doğru həqiqət, yaxşı hərəkət, mən dediyim olur barşevizm, anlamadım. Barşevizm halal zəhməti ilə pul qazanların malı mülkünü əldən aldı, dağıtdılar öz aralarında. Mən deyirəm ki, mənim dövlətimin əmlakını, oğurlayanların əmlakı mütləq milləşdirilib paylamalı xalqın arasında. Adam məndən bir saat mübahisə edədi. Rusiyadan biri zəng eləyib, deyir ki,
Bu ne demektir? Siz bir de məhdudiyyat koyursunuz. İki saat danışmayacağım, anlada bilməmişəm ki. Ay kişi, bizim verişin adı tək bilənlə bilməyən deyil. Onun arxası siz deyəsən diqqətdən yayındı. Döyüşənlə döyüşməyən. Bu günləri, bu günləri siz Mir Mahmud, mən konkret indi əsən vətənlər, Mir Mahmud da burada deyə adını çəkirəm. Mən düzgün qəbul edin, xahiş edirəm. Konkret olarak bugün Mir Mahmud Mirəlioğlu oturub Azərbaycanda, hayat her an təhlükə qarşısında, her an. Rəhim Qazıyev kimi başına torbanı kesirə bilərlər, başına bir dənə dubinka bilməz ki, dubinkanı vuran namussuz kimi idi, bitdi. Mən və mənimki kimi bir su adamlar oturub xaricdə, Avropa kev çəkirlər, heç bir təhlükəsi yoxdur, danışırıq dərə belə. Mənlə Mir Mahmud Mirəlioğluna, əgər fərq qoyulmayacaqsa sabah, bu deməkdir ki, bu xalq ədalətin nə olduğunu anlamadı. Mən bunu açıq demək istəyirəm, amma bilsin. Təhlükə qarşısında olan, real, həqiqi mənada, heydəzimə qarşı mübarizə aparan adamlarla Bakı, Azərbaycanda yaşaya-yaşaya, Rusiyada min müsibətdə yaşasa da fərq eləməz. Adamın arasında fərq olmasa, ədalət olmaz. Mən bunu deyirəm. Bu barədə sizlərin fikri çox önəmlidir. Buyurun. Estağfurullah. Sadəcə düşüncələrimi deyirəm ki, nədir məsələ? Əslində mövzunun o davamlı hissəsi elə həm də mövzunun mahiyyətinin açmasıdır, açılmasıdır. Biz inşallah dəyişiklik zamanında birinci ən böyük problemimizi həll edərkən o milyarderlər və milyonçular ki var, onlar könüllü şəkildə özlərinin 50+1 varidatını verəcəklər. Özləri verəcəklər. Qanuni bazada olacaq öz yerində, hüquqi normativ aktlar olacaq bunlar öz yerində, dəyişikliklər olacaq öz yerində, amnistiya olacaq öz yerində, təzminatlar olacaq, ödənişlər olacaq, bunlar olacaq, bunlar öz yerində. Amma mən buna inanıram ki, bu belə olacaq. Ki, onlar öz varidatlarının 50+1-dən özləri könüllü imtina edəcəklər. Necə və nə üçün? Torpaq işğaldan azad olunduğuna görə, qazilərimizə görə, şəhidlərimizə görə, başsız ailələrə görə və qələbiyə görə edəcəklər. Könüllü şəkildə edəcəklər. Hətta xaricdə olan paralarını belə Azərbaycana gətirəcəklər, bu yatırımı qoyacaqlar. Mənim bildiyim, amma adını çəkmək istəmədiyim bir fakt demək istəyirəm ki, vaxtıkən, deməli, 92-93-cü il hakimiyyətində döyüşlərdə iştirak eləyənlərə yardım eləməkdən ötürü bugün daha çox haqqında pis danışılan adamlardan birisi axtarış aparır ki və deyir, kimə çıxım, Qurban bəyə, Mir Mahmuda, ikimizin adını ona görə çəkirəm ki, başqa adamın adını demirəm. Və onlar da bizi izləyirlər, yəqin ki, bilərlər, belədir, bilsinlər həm də. Və adam tapırlar, deyirlər ki, bax, mənim bacarığım budur. Mən elə bil ki, nə bilim, zəkat olaraq qazancımın 1/4-in, qazancımın 1/5-ini, bax, belə eləyirəm və silah gətirib Azərbaycana. Özdə deyib ki, belədir, alın və bunu, amma ora aparın, burada qalsa bu silahdan başqa cür istifadə olunacaq. Yəni, bax, bu hallar var Azərbaycanda, bunlar olub. Və bugün bu adamlar var və bunlar da bunu edəcəklər, mütləq və mütləq. Yəni, o döyüşənlərə, döyüşməyənlər borclu olduqlarını nəzərə alaraq və bu istiqamətdə bacardıqlarını etməli olacaqlar. Və təbii ki, bu müəyyən adamlara aiddir, müəyyən faizə aiddir də, bunu deyirəm. Digərləri var ki, etməyəcəklər, getməyəcəklər, gizlədəcəklər və s. Onlardan da bunlar alınacaq. Heç bir problem də olmayacaq. Amma bolşevikcəsinə alınmayacaq. Sənədləşdirilərək, subutlandıraraq, qanunla, bəli, qanunla alınacaq. Bunlar da mütləq və mütləq olmalıdır. İndi bizə deyə bilərlər ki, izləyicilərimizdən birisi, kimsə biri, deyə bilər ki, əşi, bir arxı hoppanın sonra deyin. Amma bunu biz indidən deyirik ki, xəbəriz olsun. Duyduq, duymadıq deməyik. Bu deyildi sizə, xəbəriz də olsun, o torpağı da mütləq və mütləq işğaldan azad edəcəyik. Kim buna inanmırsa, deməli, o günü görməyəcək. Kim buna inanırsa, özü iştirakçı olacaq orada inşallah və özü də görəcək bunu. Və kim də inanmır ki, əşi, bunlar nə deyirlər, boş-boş danışırlar filan. İnşallah o boş danışığın da nəticəsini görəcəksiniz ki, sizin maluz, mülküz doğrudan doğruya heç ruhuzla incimədən,
heç xətrinizə də dəymədən tamamilə qanuni şəkildə necə bölüşdürüləcək, necə həll olunacaq. Üstələ başqa bir şey yoxdur burada. Bunun dünya təcrübəsi var. Bunun qonşu ölkələrin təcrübəsi var. Bunun deməli bu dediklərimizin təcrübəsi var. Türkiyə Cumhuriyyəti təcrübəsi var. Və bunun yeni bir modeli olacaq Azərbaycan modeli, Azərbaycan i̇nşallah. Təcrübəsi olacaq ki, inşallah o da ondan ibarət olacaq ki, heç kəsin haqqını heç kəs yemeyəcək, yiyə bilməyəcək. Və siz də buna görə hətta rahat olacaqsınız. Siz elə bu dünyada rahat olacaqsınız ki, da indi toplamışdım, elə siz üçün toplamışam da, lap yaxşı, ağlım kəsməyib, qanmamışam, bilməmişəm. Ona görə də buyurun, bu da elə xalqın malıdır və xalqın özünə qaytardır. Və sizlə başqa bir məsələ yoxdur. Ha, buradan kimsə özelliklə özü üçün nəsə qamarlayacaqsa filan, onun cəzası lap böyük olacaq. Mütləq və mütləq böyük olacaq. Kimsə bu məsələdən, bax bura mənimdir, gözaltı eləmişəm, bu mənimkidir, mən alacağım filan, elə şey olmayacaq. O da olmaz. Doğru da deyil. Nə üçün doğru deyil? Hər şey qanun çərçivəsində olmalıdır. Mütləq və mütləq belə olmalıdır. Və gücsüzün də haqqı güclüdə qalmamalıdır. Və kimin ki o güclüyəm, haqlıyam fikri ilə yaşayanlar var, idarə edənlər var, nə bilim, o cürdələ həyatını davam etdirmək istəyənlər var. Onlar da bunların fərqindədirlər, onlar da bilirlər. Əslində bu adamlar üçün, o cür adamlar ki var, bunlar üçün çox böyük imtiyazdır bu. Onların da əlindən alınma döyülür, həm Allah qarşısında, həm bəndə qarşısında çox böyük imtiyazdır ki, toparlayıb da başa düşməyib. İndi vəziyyət bilmir ki, məsələn, xəzinə özü bilmir ki, bu divarlar özü bilmir ki, onun saxladığı, qoruduğu nədir. Bu da xəzinə rolunu oynayıb, xalqın xəzinəsidir və xalqa da qaytarılacaq. Bizə bu məsələdə primitiv yanaşırlar deyənlər olar, təbii qəbul eləmək lazımdır. Bunlar üçün, özləri üçün nəsə düzüb qoşurlar, deyirlər də indi elə belə bu qədər adamları var, bu qədər dinləyənləri var, izləyənləri var, desinlər də danışsınlar da deyənlər var. Bizim dediklərimiz indiyə qədər olduğu kimi, 30 il bundan qabaq olduğu kimi yenə də olacaq. Həddindir, döyüşən adamlar və döyüşməyənlər məsələsidir. Bizim döyüşməyənlərimizin içi mən də qarışıq, döyüşənlərə çox böyük borcumuz var. Şəhidlərə bir əlahiddə borcumuz var. O borcu biz onların qisasını almaqla yerinə yetirməliyik. Qazilərə də bir əlahiddə borcumuz var ki, onların haqqı yeyilib və bu gündə onların haqqını yeyirlər, o dərəcədə yeyirlər ki, təkcə hökumət yemir, təkcə onların deyək ki, onları özlərini yandırmağa vadar eləmirlər. Hətta bəzən elə olur ki, müxalifətdən də və döyüşənlərin özlərinin içərisindən də onların haqqını yemək təşəbbüsündə olanlar olur. Yəni, biraz belə başqa cür yanaşırlar da bütün məsələlərə. Bunların da fərqindəyik, bunları da bilirik. O döyüşənlər də bunu bilməlidirlər. Bilməlidirlər ki, yəni onlar da bilənlər sırasında sayılsın ki, bax onların haqqını yeməyə hazırlaşırlar. Onlar döyüşüblər, amma öz qiymətlərini almayıblar bu hakimiyyət tərəfindən. O cümlədən də onların haqqında danışan adamların da bir qismi onların haqqına girirlər. Onların haqqını qorumaq adı ilə onların haqqına girirlər. Bu da doğru deyil. Bu nə döyüşə yaraşır, nə də insanlığa. Heç nəyə yaraşır. Deməli, ağa, icazə versəz bir məsələyə də mən öz münasibətimi bildirim. Hər halda bu barədə sizin mövqeyiniz tamaşaçılarım üçün daha vacibdir. Dostlar, fikrimi bildirməmişdən öncə istədim bir suala kişi kimi hamımız cavab verək. Çox xahiş edirəm. Səmimi olun cavab yazanda. Siz necə hesab edirsiniz? Bugün Azərbaycanda milyonlar sahib olan iş adamları ki var. O iş adamları, oliqarxlar, bunlar öz mal mülklərini halal yolla mı qazanıblar? Onlar halal və qanuni yolla mı varlanıblar? İstəyirəm, həyə yoxun yazarsın. Ya həyə yox. Siz nə hesab edirsiniz? Onlar qazancı halal da onlara yoxsa yox? Çünki bizim burada müzakirə etdiyimiz məsələ olduqca ciddidir. Çox ciddidir. Hər bir Azərbaycanlını, hər birinin ya sənin qohumu maraqlandıracaq, ya qardaşı, ya qonşunu hamıya təsir eləyəcək. Bu da dediklərimiz. Və ikinci bir şey deyim ki,
Bizim burada bu dəqiqə Mir Mahmud bəylə danışdığımız məsələ o demək deyil, bunu Qurban Məhmədov və Mir Mahmud Məlovu özü eləyəcək. Yox. Biz sizə burada bu işin nəzəriyyəsini danışırıq ki, yeni hakimiyyətin dövründə Azərbaycan xalqı kimə səs verəcəksə, hansı qüvvə gələcəksə hakimiyyətə, bunları eləməlidir mütləq. Mütləq eləməlidir, bunun başqa yolu yoxdur. Eləməsə Azərbaycan dövləti olmayacaq heç bir vaxt. Baxın, ağa, hamı bir adı ağızdan yazır ki, yox, halal deyil. Fikir verin, bizim atacağımız addımlar, yeni hakimiyyətin dövründə atırmalı addımlar, millətin əgər dəstərini qəbul eləməyəcəksə, qazanmayacaqsa, təbii ki, icra olan bilməyəcək. Ona görə mən necə bu şeyləri öyrənmək istəyirəm ki, bizim cəmiyyət necə fikirləşir. Misal üçün, biz sabah götürüb Ramiz Mehdevi verib məhkəməyə, əsası varlanmaya görə sübut edirik ki, oğlu, özü, nəsil nəcabətində kimlər var, kimlərin adına malmüşləri var. Bu adamlar bunu zəhmətsiz gəlir yolunu əldə ediblər. Yəni, bunların aldığı əmək haqqı ortada, verdikləri vergi ortada. Bəs burada 50 milyon dollarlıq bu mallardan çıxdı bu bağda. Və yaxud da Ari Paşayevin 74 dənə bağı Məşdağı buzovuna zonasında haradan ona gəlibdir? Bu adamın aldığı əmək haqqı nə qədədir? Misal üçün 5 min dollar, 10 min dollar. Verdiyi vergi nə qədədir? Bu qədər. Qalan bəs mənbə haradandır? Əslə vətənlər, mən Mir Mahmud bəyinə yadına bir şey salmaq istəyirəm. 1992-ci ildə, səhv eləmirəmsə, iyun ayında varidata təminat verilməsi haqqında bir qanun qəbul olunmuşdu. Şəxs Novatov qanun qəbul olunmasında Əbülfəz Elçibə rəhməti ilə mən özüm şəxsən danışıb, təşkil edilən bir də mən olmuşum o vaxtı. Ki, qardaş, bu komünistlərin dövründə, SSR-in vaxtında o dövlət bizim dövlət deyildi ki, kim necə oğurluyub, haradan talib, neyini özü bilər. Amma biz o varlı adamların yığdığı pulları müstəqil Azərbaycanda xərcləmələri üçün, yeni iş yerləri açmaları üçün, istehsal sahələri açmaları üçün elə bir addım atmalıyıq ki, adamlar qorxmasınlar, narahat olmasınlar və o qanunu qəbul edildi o vaxt. O qanunun mahiyyəti nədir? Zəmin 5 səhv edəmələmsə, maddədən ibarətidir o. 5 maddə. Heç kimlə qazancının mənbəyi haqqında, mallı mülkün mənbəyi haqqında soruşa bilməz. Hardan səndə bu pul? Sənə nə var? Qanun qəbul olunur, 92-ci ildə. Əsas vətəli o qanun SSR-i zamanı qazananlara aid idi. Çox adam elə başa düşür ki, bu gündə o qanun qüvvədədir deyə heç də soruşmaq olmadı. Qatiyyən, o qanun o zamanki şəraitə uyğun qəbul olunmuşdur, bu gündə qüvvədədir. Lakin, hamı bilə-bilə ki, 27 ildir bu ölkə talanır, bir qrup adam dövlətin büdcəsini dağıdır, milləti düdəqin sarıblar, düşməncəsinə davranırlar, o qanun onlara şamil ediləsi deyil. Verəcək məhkəməyə konkret misal üçün deyirəm, Ramiz Mehdiyev, Ramiz Rzeyev, Ali Bəkəmənin sədri, Ədlə Nazir, Fikət Məmmədov, Kəmal Əbdir Heydarov, Kərəm Həsənov, qara gəlin bura, əməkli nə qədər olub sən bu qədər? Qoyduq otağa, hesabladıq kalkulyatırdı, murduq çıxdıq, nə qədər vergi vermirsən, falan qədər. Deyə görəm, indi sənin bu qədər malı mülkün ardandı. Deməli, bunlar hamısı zəhmətsiz gəlir. Buna deyirlər, əsasız varlanma mülkü məcəllədə. Əsasız varlanma ilə var. Bunların hamısı müsadə olunacaq. Dövlətin büdcəsinə, oradan da paylanacaq pulsuz olaraq mənzillər gənc ailələrə, ilk dövədə şəhid ailələrinə, sonra qazilərə, ondan sonra hərəkatda, yəni indiki hərəkatda heydərizmə qarşı mübarizə aparan adamlar arasında bölünəcək. Burada bir önəmli məsələ var, ağa. Narazı olmasın deyə, indidən aydınlıq olsun deyə, istəyirəm mən tamaşaçılarla bunu danışaq sizdən bir yerdə. Biz də dedik ki, sual verdim, hamı dedik ki, bəli, Azərbaycan indiki son 27 ildə Azərbaycandakı oliqarxlar, varlı adamlar haram yoldan qazanıblar. Heç bir halal deyil bunların. Haramsa nə eləməliyik? Tədbir görülməlidir. Kimin malıdır o, kimin burudur, xalqı burudur. O mütləq özlərdən müəyyən zərurusə saxlanmaqla qalana müsaadə olunmalıdır, bu bada qanun qəbul olunacaq. Amma burada bir məsələ var. Bunu da deyirəm və çox-çox istədim ki, Mir Mahmud bəy də bu barədə öz fikrini desin, yəni hamı bəlli olsun. Əgər sabah hansısa oliqarx, hansısa iş adamı sübut eləsə ki, qardaşlar,
Mən o zaman məcbur idim, qoşulmuşdum onlara, pul yığmışdım. Amma mən, bax, Mir Mahmud Mirəlioğluya xalq hərəkatını təşkilləmək üçün, heydəzmə qarşı mübarizə aparmaq üçün, bax, budur mənim çəkim, bu qəbzim, bu yardım eləmişəm. Fərq eləməz. Yenə deyirəm, azdır, çoxdur, fərq eləməyəcək o. Yəni, bu hərəkatda iştirak eləyibsə, varına, imkanına, var dövlətinə uyğun, tənasib formada, mütənasib formada yardım eləyibsə, kömək eləyibsə Azərbaycanın azadlığı üçün heydərizmin əlindən, onlara bu qanun şəmin olunmayacaq və bu normada, qanunda mütləq nəzərdə tutulmalıdır. Bunu ya Mir Mahmud Mirəlioğlunun hakimiyyəti vaxtında olacaq, ya xalq bir ikisə səs verəcək, İqəsə səs verəcək, o bunu eləməlidir. Biz bunu deyirik ki, əslən vətənlər, bu şeylər olmasa vaxtında bizim qurtuluşumuz yoxdur. Amma bu barədə sizin fikriniz bilmək istəyirəm. Təbii ki, ilkin olaraq izləyicinin cavabı, yox cavabı eşitdiyinə görə və məsələyə münasibət bildirmək istəyinə görə, ani olaraq bildirmək istəyinə görə yox olmalıdır. Cavab doğrudur. Amma bunun sizin etdiyiniz izahlar ki var, həmin izahlara uyğun olmalıdır. Bəli, bunun hüquqi əsası olmalıdır, məhkəməsi olmalıdır, araşdırılması olmalıdır, təhqiqat aparılmalıdır və s. Ondan sonra ortalığa çıxan bəzi məsələlər ola bilər. Onlar ki, bizim dediyim kimi elə bir adamlar var, iş adamıdır, adını çəkdiyiniz və yaxud çəkmədiyiniz adamdır, məsul vəzifədədir və s. Sən demə, dövlət büdcəsinə də yəni vergi məsələsinə görə də, nə bilim, qazancına görə də bütün sənədləri, filanları qaydasındadır. Siz bilirsiniz də, indi adamları Azərbaycanda, izləyicilərimiz bunu daha gözəl bilirlər, siz də gözəl bilirsiniz. Kimi qaralamaq istəyirsənsə, göstərirsən ki, yeri, bax, görürsən, o filan kəsindir. Bax, o Qurban bəyindir, 50 milyonluqdur, bu Mir Mahmudundur, bunu Mehriban Əliyeva tiktirib onun üçün yatdıb Batamdarda, bunu Binəqədə tiktirib Mehriban Əliyeva Mir Mahmudundur. Bu filan yerdə, bu filan kəsindir, belədir. Bu cür nə qədər istəsəz deyirlər. Bunu hətta demək yola gedər, cəhənnəm sözdür, deyirsən ki, tikilmədi bir yerə filan da yazılmaz, amma yazırlar. Bəs eləmir, hələ oxuyurlar da, mətinlər vardı, yadırsa oxuyardılar, deyərdilər belə şeyləri. Və bu gündə deyirlər bu məsələləri. Deməli, bunun həlli yolu, siz dediyiniz kimi, hüquqi əsaslandırma ilə olmalıdır, məhkəmə ilə olmalıdır, ispatlanmalıdır, təsdiqlənməlidir, ondan da sonra qərar verilməlidir, məsələlər budur. Və burada da kimsənin haqqına girmək olmaz, mütləq və mütləq bu nəzərə alınmalıdır. İndi bizim bu təbliğatımız ona görədir ki, insanlarımız mariflənsin, bu istiqamətdə addımlar atsın və bu koronavirusa qədər bizə inanmayanlar artıq çox pərişandılar və artıq inanmadadılar. Orta təbəqə, bizim bu milli burjaziya filan bunlar yox idi onsuz da, amma orta təbəqə tamamilə məhv oldu, sıradan çıxdı. İndi qalanlar da özləri görürlər ki, onlar necə yaşayırlar, hansı gündədirlər və bu dəyişikliyi istəyirlər. Hətta bu dəyişikliyi hakimiyyətdə olanlar da istəyir. Ona görə istəyirlər ki, onlara da lazımdır da. Bunlar da axı Allahın verdiyi ömrü normal adam kimi yaşamaq istəyirlər də. Elə birdən-birə buxarlanıb getməyəcəklər ki. Yaşamaq istəyirlər, bunların da nəsilləri var, varisləri var və s. Bunlar da istəyirlər ki, bu dəyişiklik mütləq və mütləq olsun. Bu dəyişiklik əslində o dərəcədə doğaldı, o dərəcədə təbiidir, o dərəcədə haqdır ki, hər birimiz necə bu dəyişiklik uğrunda mübarizə aparırıq, Azərbaycan insanının ədalətli kəsimi bu böyük, çox böyük hissədir və bunun faizin konkret demək çətin olsa, amma çox böyük əksəriyyəti bunu gözləməkdədir. Təkcə bunu hələ belə indi seyircidir də, amma gözləyir bunu, gözləyir ki, bu mütləq və mütləq olsun. Azərbaycanın indiki durumu da bunu təsdiqləyir ki, bu biraz tez olsa daha yaxşıdır, az etki ilə olmalıdır, tez olmalıdır və insanlar da istək və arzularını gerçəkləşdirə bilsinlər. Həm hüquqi baza ilə, həm də Azərbaycandakı böyük dəyişikliklə. Bəlkə də adamların içərisində bizim o inanclı insanlarımız, dindar insanlarımızın böyük əksəriyyətində, mən görüşdüyüm böyük əksəriyyətdə bunların Allah bizə şah damarımızdan da yaxındır, Allah hər şeyə qadirdir, Allah hətta bu adamlara, bu az qala münafiq və kafir olan Azərbaycan hakimiyyətinin nümayəndələrinə bir gecənin içərisində elə təsir edə bilər ki, qüdrət sahibidir axı, qəlblərin də hakimi odur axı və
və onların qəlblərini elə nurlandıra bilər ki, onlar sabahları başqa bir etirafda bulunarlar, istifada bulunarlar, geri çəkilərlər və deyərlər, bu da mənim qazandıqlarım və bu da mənim saxladıqlarım, gizlətdiklərim və bunu da sizə verirəm, xalqıma verirəm. Yəni sizə deyəndə söhbət Azər Freedom'a bizə demir, bizə qarşı onların mübarizəsi başqadır. O dərəcədə başqadır ki, görürsünüz, indi artıq 1000 Azər Freedom açmaq lazımdır. Hər kəsə bir Azər Freedom açmaq lazımdır, izləyicilərin hər birisinə. Nə üçün? Bu proses gedir. Bunu qapadırlar, ona görə ki, bu haqq sözü eşitmək istəmirlər. Bunu tıxayırlar, qulaqlarını tıxamaq istəyirlər, gözlərin özləri bağlamaq istəyirlər, başqa söhbətlər eləyirlər filan. Deyəsən, kimsə dedi ki, hətta bu obrazlı ifadə işlədib ki, belədir, AXM-ni yel aparıb deyiblər deyəsən. Mən bu adamın konkret adını bilmirəm, soyadını bilmirəm, amma bizim öz adamlarımızın dilindən eşitdim və o dəqiqədə bu qənaətə gəldim ki, adam özünü deyib, siz onu düz qiymətləndirməmisiniz. Adamın özünü yel aparıb. O onu deyirmiş ki, belə də yəni qədim bir oyun vardı, xalq oyunu vardı. Yoldaş səni kim apardı? Sən demə o yoldaşı yel aparıb da. O özün deyirmiş. AXM-ni demirmiş. Yəni bu dərəcədə vəziyyət hal-hazırda belədir deyə o dindar kəsimin də yanaşmasına mən hörmət eləyirəm. Və hesab eləyirəm ki, onlar da öz inanclarında doğrudurlar. Bəlkə də bildikləri var, biz bilmirik. Bəlkə onlar gördükləri var. Amma dindar şəxsim kimə deyirsiniz siz dindar şəxsim? Məsələn, mən dindar şəxsiməm, yoxsa yox mən? Yəni, biz özünü bu cür əlahiddə adlandırırlar da, biz inanc adamları. Kimdir də o inanc adamı, kimdir biri çıxsıba mənlə üzbəyüz, xahiş edirəm. O deyin, çox xahiş edirəm sizdən. Dəvət edin o inanc adamı, çıxsın bura, inançlarımızı yoxlayacaq oyunu. Gör, kimdir o, məndən çox inanır, məndən çox dindardır, anlamadım. Nə deməkdir o inanc adamı, dindar şəxsin? Biz nə bir kafirik? Hər kəs öz payını götürür. Yox, biz biraz modern dindarıq. Biz biraz belə deyək ki, inanclı, modern inanclı. Ağzımıza əyib İran ləhcəsindən danışmırıq, əmmamə qoymuruq, onu deyək dindar sayırmırıq da biz. Məsələn, deyək ki, körpü tikmirik, körpüdən erməni üçün yol açmırıq, su elektrik stansiyasını tikib orada xudafərinin su altında qoymuruq, kəndlər su altında qalmır filan. Ona görə də biz inanc adamı sayılmırıq. İnanclı adam belə olur, iman adamı belə olur və dinin siyasətin dinə çolğalaşdığı yerdə belə hallar olur. Biz bunları bəyənmirik, qəbul eləmirik. Nə maraqlıdır ki, elə burada da Azərbaycan hökuməti ilə də bu düşünənlərin özləri də deyirlər, ha biz hökumətin siyasətinin əleyhinəyik, doğru deyil bu siyasət, amma istək və arzuları da üst-üstə düşür bizə olan münasibətdə. Yəni, məsələlər belədir. Buna görə də bu istiqamətdə, bu deyilən istiqamətdə işləri görməkdən ötürü adamlarımız bilməlidirlər. Bizim bütün sahələr üzrə insanlarımız var, həm də olmalıdır kadrlarımız və bu işlərimizi görməliyik. Təhsil sahəsində də, səhiyyə sahəsində də gördünüz, indi hər kəs gördü, bizi izləyənlər daha yaxşı bilirlər. Mədəniyyət sahəsində hansı hallar baş verirsən demə. Güya ki, bunlar hamısı yenilikdir və axtarışlar, tapıntılar olub. Arxeoloji qazıntı aparıblar və tapıblar ki, uzun illər Mədəniyyət Nazirliyinə rəhbərlik edənlərin əksəriyyəti bu işlərlə məşğul imişlər. Sən demə, bunun üçün çox böyük bir təhqiqat aparmaq lazımmış. Bu, hər kəsin gözünə girən faktlar idi. Sadəcə olaraq bunun məqamı indi gəldi, indi deyildi. Keşkə biraz qabaq deyilərdi. Keşkə bu məsələlər bu cür olardı. Hə, indi bunun hamısı həm də bizim cəmiyyətimizin menüsünədir. Onun zövqünü çorlamaqdan ötürüdür. Onun diqqətini yayındırmaqdan ötürüdür. Yeni-yeni mövzular gətirməkdən ötürüdür. Bunlar da hər kəsə bəlli. Yəni, bu da bu məsələdə bu Azərbaycanın mədəniyyət sahəsindən ən böyük uğurluq eləyən Heydər Əliyev olub. İlk dəfə ondan başlayıbdır. O Zikina var idi. Rusiyanın... Lyudmila Zikina. Bəli, ona 2 milyon dollar dəyərində Azərbaycanda hazırlanmış brilliant üzüyü verib kim? Heydər Əliyev. Bunun üstü açıldı, bütün Rusiya mətbuatı bunu yazdı. Zikinanın vərisləri arasında mübahisə düşmüşdü. O üzü çıxmış ortalığa kim verib? Heydər Əliyev. Azərbaycanda demən antikvar olaraq, mədəniyyət abiləsi kimi, inventar kimi hazırlanıb, muzeylərə qoyulanmalı bir şey götürüb verir Zikinaya. Və hətta Azərbaycanın ədəbiyyat muzeyindən, yəqin siz bunu incisənət muzeyindən
bir çox qiymətli rəsm əsərlərinin orijinalı oğurlanıb kopyaları ilə dəyişdirilməsi haqqında faktlar var. Polad Bülüoğlu'nun özünün və Heydər Əliyevin şəxsən bu iştirak, bu uğurda iştirakı haqqında məlumatlar var. Azərbaycanda dövlət yoxdur ki, nəzarət yoxdur, hər şey özlərindədir. Oğurlan da özüdür, yoxlayan da özüdür, hökmü saran da özüdür. Kim baxacaq bunlara? Burada tamaşaçılarımızın biri sual vermişdi ki, bəs Qurban bəy, bu adamdan çoxu əmlaklarını, onun bunu adına alıblar, qohumlarını adına alıblar, olay necə edirsiniz? Əzəm mədənlər. Axı, deyəsən, çoxları unudu, ben mən hüquşunasam. Uzun bir dəfə vəkil işləmişəm, öyle de yaxşı vəkil var mən, inanın mən, and olsun Allah. Azərbaycanda 200 dənə vəkil varsa, müdafiə elədiyi adama görə özünü ölüm atmağa hazır olan kişilər biri mənəm. Bunu deyəcəyəm, bunu təkəbbürə yazmayı xaric edirəm. Məmməd Qurban Cəraloğlu. Mən bununla fəxr edirəm. Ki, mən vəkiləm, özü də belə vəkiləm. Yeni hakimiyyətin dövründə də xaric edirəm, mənim vəkiliyimi qaytarsınlar. Mən vəkil kimi ölmək istəyirəm. Və İlham Aslanoğlu da hüquşunasdır. İndi Mir Mahmud bəydən sonra onu da dəvət eləyəcəm. Biz bu məsələləri hüquqi baxımdan gerinə boğulunu izə eləyəcəyik. Hələli onu deyim ki, bizim mülkü məcəllədə müqavilənin etibarsızlığı haqqında, etibarsız sayılması barədə normalar var. Misal üçün 339-cu maddə atı baxsanız mülkü məcəlləyə görəcəksiniz. 340-cı maddə var. Yalan müqavilə, uydurma müqavilə. Bu yalan müqavilə ki var, yalan müqavilə ilə verəcək məhkəməyə, bu mülk kimin adına? Hüseyin Qulu, Hüseyin Qulu, gəl görək bala. Bunu sən deyimsən, hansı bunu deyimsən? Nə də maaşı yapsan? Bir də ki, hamı qonşular gözəl bilirlər ki, bu mülk kimindir faktik olaraq. Təbii ki, o vaxt DTK indi kim işləməyəcək? Dövlət xeyrinə, dövlətin mənafiyi naminə vətəndaşlarımız əməkdaşlıq eləyəcək. Lazımi informasiyamız olacaqdır. Verəcək məhkəməyə, o müqavilənin etibarsız elan eləyəcək qanunla, narahat olmayın, hər şey qanun olacaq. Məhkəmə qərarı olmadan bir adamın əmlakından dələ bilməz. Buna xayn olun. Buyurun ağa. Və həm də o sual müəllifinə təşəkkür edirəm ki, onun cavabı sizin izninizlə dediklərinizə əlavə olaraq ki, elə o adamların özləri, bundan narahatçılıq əsası yoxdur, özləri deyəcəklər ki, qardaşım, bu mənimki deyil. Bunu mənim adıma həll eləyiblər de, köçürüblər deyiblər, adıma keçiriblər bunu. Ağaçlar, bana bağışda yadıma bir şey saldınız. Özü deyəcək. Adın deməyəcəm. Hörmət elədiyim bir adamdır. Hörmət olunmalı kişidir. Ama indi ney ney? O da rejimin qurbanlarından biridir. Heydər hep biri çağırır. Kabinetində ötü tökür ortalığa bu daşınmaz əmlakdan Arif Qarışov var idi. O vaxtı. Onun dövründə görünür indi orada kimsə işləyirmiş də kimsə haqqında bir böyük vəzifəli şəxsin əzizən vətənlər faktiki bütün mülklərinin kupçalarını, çıxarışlarını verirlər Heydər Əliyevə. Heydər Əliyev vaxtı quldurbaşıdır. Bu baş oğrudur. Bu adamın yadı gəlir bir dəfə canlı efirdə utanmaz utanmaz dedi ki Azərbaycana kimdən var? McDonald's-dan bağlı dedi. Skenderov'dan bile bir iş adamı var. Dedi ki Azərbaycana dal qapıdan girmək istəyirdilər. Azərbaycanın sahibi var. Bu deyə Azərbaycan belə baxırdı bu adam. Adam belə baxırdı. Həqiqətən oğru kimi. Başqa bir deyimi vardı. Üzr istəyirəm. Yadızdadırsa deyəsən soruşur ki bu Bəxtiyar kimdir? Deyirlər ki Lotu Bəxtiyar. İndi Allah rəhmət eləsin. Deyib Azərbaycanda bir Lotu var. O da mənəm. Yəni elə şeylər olurdu. İndi bunun qabağını ağa gətirib qoydular həmin o vəzifəli şəxsin bütün mülklərin çıxarışların. Bu da indi sındırmalıdır axı. Çağır o adamı. Açır belə böyük bir çəmədan ki, bir çəmədan doludur ancaq çıxarışlarına. Həp. Deyə bu nədir belə? Bu olan hadisədə ha. O adam bu gün nə sağdır. Belə baxır, görür artıq ilişib da üstə sırıbdır. Gəlir belə-belə vərəxləyir. İçindən o öz adına əvvəl olan, vəzifəyə gəlməmişdən qabaq olan üç ustaqlıya bir götürür, deyir ki, canan prezident, burada mənə məxsus olan bir dənə budur. Qalan hamısı sinkidir. İndi Allah qoysa narahat olmuyor. Bir selansı eləyəcək, amma məhkəmə ilə. Adam özü qanacaqdır ki, vətənin bu dar günündə bu qədər malı mülkü saxlayıb, adamları acından öldürərsən, vaxtı ilə Rus, o Bakı milyonçuların başlayan hadisə var edə. O gələr,
sənin başına. O nə demişdi? Bakı milyonçusu demişdi ki, Allah bizə var dövlət verdi. Biz ordu yaratmaq, polis yaratmaq, dövlət qurmaq əvəzinə Bakını fahişəxana və qumarxanaya çevirdik. Ermənilər üstümüzə qalxanda özümüzü müdafiə eləməyə kişiliyimiz, qüdrətimiz çatmadı. O səhvi biz daha buraxa bilmərik. Buyurun. Təşəkkürlər. Biz nəinki o səhvləri bilirik tarixdən örgəndiyimiz və ağlımız kəsən Azərbaycan Xalq Cumhuriyyətinin də səhvlərini 92-93-cü il hakimiyyətinin də səhvlərini örgənməliyik, təkrar etməməliyik. Yadımızda saxlamalıyıq, təkrarlamamalıyıq. Yəni onu qətiyyən bunu eləmək olmaz. Bəli, o zaman üçün xatırlatdığınıza görə deyirəm ki, o zaman üçün daha böyük işlər görmək olardı. Daha ciddi işlər görmək olardı. Şərtlər və şərait başqa cür idi deyə ancaq bununla vəziyyətdən yaxa qurtarmaq olmaz. Bununla tarixə qiymət vermək təkcə ondan olmaz. Və bundan ancaq və ancaq o səhvlərdən nəticə çıxarmaqla və onu təkrar etməməklə bu işləri görmək olar. Bu məsələnin bu tərəfi. Bu bizim özümüz indi bu dediklərimizlə bağlı, konkret bugün müzakirə olunan, o qədər də hər kəsin könlüncə olmayan, hətta bu nədir danışır deyənlərin də deyək ki, nəzərinə ki, biz bunları niyə danışdıq? Və bütün bunları danışdıqlarımızı etməkdən ötürü nə etmək lazımdır? Birincisi budur ki, bizi izləyənlər, bizi dinləyənlər, bizə dəstək verənlər, Azərbaycanda böyük dəyişiklik iddiasında olanlar, istəyində olanlar, arzusunda olanlar, hər kəs və hər kəs. Azərbaycan daxilində, Azərbaycan xaricində olan, Azərbaycan düşünən hər kəs bir arada bir yerdə olmalıdır. Bugünkü rejimə qarşı mübarizə aparıram deyənlər, kimliyindən asılı olmayaraq və boynundan, buxunundan, keçmişindən, təcrübəsindən asılı olmayaraq hər kəs bir arada olmalıdır. Azərbaycanın namusu uğrunda, torpağı uğrunda, dövlətçiliyi uğrunda mübarizə aparanlar və Azərbaycanın doğrudan doğruya dəyişmək istəyənlər hamısı bir arada olmalıdırlar. Bu təkcə sözdə olmalı deyil. Bu təkcə ancaq bizim yanımızda olun, bizlə bir yerdə olun, biz eləməliyik filan deməklə olmur. Bunun üçün təkcə gözəl nitq vird eləməklə olmur. Bunun üçün təkcə gözəl sözlər demək və şərhlər eləmək ondan olmur. Bunun üçün hətta pis tərcüməyi halla belə bu işdə iştirak eləmək olar. Yəni kiminsə tərcüməyi halı doğru deyil, dürüst deyil. Hətta onlar da ola bilərlər və olmalıdırlar. Nə üçün? Onlar da vətəni bu cür sevirlər, bu cür deyirlər. Hər zaman təşrarladığımız və hamının demək olar ki, təşrarladığı bir məsələ var. 88-ci il meydan hadisələrində, meydanın 17 günündə Bakı şəhəri milis idarəsinin, onda adı belə idi, verdiyi rəsmi məlumat buydu ki, 17 gün ərzində Bakı şəhərində, paytaxtda bir dənə də kiçik və yaxud böyük oğurluq hadisəsi olmayıb. Bu deməkdir ki, bizim bu işlə məşğul olan insanımız da vətən naminə bir yerdədir. Hətta o vərdişi ki, vardı ki, o vərdişindən belə 17 gün fasilə verib. Qəzasını sonra əmələ gətirəcək, gətirməyəcək, o ayrı bir məsələdir. Amma fakt odur ki, bu işlə məşğul olmayıb və deyib ki, daha hamı görək ki, nə dəyişiləcək. Ya da düşür bilirsiniz nə, vaxtı ikən Qafqaz İslam Ordusu, bu azadlıq meydanına, o sahil bağının qabağındakı meydandı, ha, azadlıq meydanı, birinci azadlıq meydanı. Orada bəzi bir hallar olubdu ki, paşa bazarı gəzib, qiymət qoyub, bunlar belə olsun, bunu Manaf Süleymanovun məşhur əsərində vardı, bir epizoddur və deyir ki, bir gündə gəlir görür ki, qiymətlər yenə də olduğu kimidir və o dəqiqə cəzalandırır, nə bilim, asırlar, öldürürlər, güldələyirlər və günlərin bir günü xatirizə düşəcək belədir. Deyir, bir portmanat düşür orada, qalır. 7 gün o portmanat qalır orada, heç kəs ona toxunmur və bir gün bir qoca nənə, qarı əylə-əylə gəlib buradan keçəndə dişsinir və baxır, o deyir, mənim portmanatım. Və götürür, 7 gündən sonra özü gəlir götürür. Yəni, bir nizam, bir düzən olur, bir qayda olur ki, doğru qayda olur.
Biz bu cür hallar görmüşük tarixdən nə qədər istəsəz, bu misalları çoxaltmaq da olar, demək də olar, təkrarlamaq da olar, bunlar öz yerində. Amma nə etmək lazımdır? Azərbaycan xalq hərəkatında birləşmək lazımdır. Azərbaycan xalq hərəkatında birləşəndən sonra Qurban bəyin dedikləri, Azərfredmin apardığı mübarizə gerçəkləşəcək və qələbə ilə gerçəkləşəcək. İnşallah. Bugün dua edən insanlarımız var, ibadət edən insanlarımız var. Qədir gecələridir. Bu qədir gecələrini axtarırlar dindarlarımız, din xadimlərimiz belə yazırlar, belə deyirlər. Sonuncu 10 günün içərisindədir və sairdir. Bizim hətta qədir gecələrində edəcəyimiz dualar qəbul olunmasın deyə Tehran bizim qədir gecələrimizə də müdaxilə edir. Ramazanın başlanmasını belə bütün dünya, İslam dünyası Ramazanı başlayır bir gündə, Tehran tamam başqa gündə, Bakı da onu yamsılayır. Yəni belə bir işlər görürlər. Bunu yəni bilməyən yoxdur. Hə bizim indi bütün bunların hamısını da əslində dedələrimizin coruna Allah nur satsın, Allah deyir o deyirsi coruna qurban olum deyirlər də belədir. Görün nə qədər doğru deyiblər ki, hər gecəni qədir bil. Hər gələni Xızır bil. Yəni bunu o qədər gözəl ifadə ediblər. Da onun üçün də Ramazanın 20-sini 19-undan başlayaraq 27-sinə qədər Yesir olub bu gecə Qədir gecəsidir. Hər gecə Qədir gecəsidir. Tək sən onu Qədir gecəsi bilirsən. Yəni bu cür olmalıdır əslində. Onda da dualar müstəcəb olacaq. Bax bu gecələrdə edilən dualar var. Bu dualar millət üçün, ümmət üçün, dövlət üçün, insanlıq üçün, şəhidlər üçün, torpaq üçün, əsirlər üçün, qəbristanlıq əhli üçün, yəni aclar üçün, yoxsullar üçün, paltarsızlar üçün, libası olmayanlar üçün dualar var və o cümlədən də əsarətdə olanlar üçün dualar var. Bu duaları eləyən Azərbaycan vətəndaşı fərqindədirmi bu duaların müstəcəb olmasından ötürü, Allah dərgahında qəbul olunmasından ötürü bir balaca da əməl eləmək lazımdır da, bir hərəkət eləmək lazımdır. Allahın axı özü deyir ki, Allahın özü deyir ki, onun bir mələşi var. Yəni üzr istəyirəm, bu mənim sahəm deyil, sadəcə yadıma düşdü deyirəm ki, onun deyir ki, bu mələk süb azanına qədər ancaq elə bir elan edir Allahın dərgahından insanlığa müraciət edir ki, var mı bir istəyən? Var mı bir istəyən? Bu istək təkcə də dualar deyil ki, həm müminin silahı duadır, bəlli. Axı bu insanlarımızın hamısı da mümin deyil ki. Bəs biz açan silaha sarılacağıq. Bizim də silahımız ağlımız olsun, bizim də silahımız təfəkkürümüz olsun, bizim də silahımız mübarizəmiz olsun, bizim də silahımız birliyimiz olsun. Yəni bu dürüstlər də bu sahədə bir iş görsünlər də nə qədər biz hələ deyəcəyik ki, aya filan kəs belədir, o belədir. Bu pisliklər bu qədər tez birləşə bilirlər, tez bir arada ola bilirlər, amma bu olmur. Bu pulsuzlar tez birləşə bilirlər, bu pullular isə deyirlər, yox, hər kəs ancaq özü üçün olmalıdır. Azərbaycan naminə kartof satan, kartofu özü üçün satır, Azərbaycan naminə amma parasını verir. Qazanda, Rusiyanın ayrı-ayrı şəhərlərində o yuxusuz gecələr keçirdir, soğan satır, meyvə satır, kartof satır, neynir? Amma ailəsinin, balasının, nəslinin, ocağının boğazından kəsir və deyir ki, bunu ümmət üçün, millət üçün, AXE üçün, nə bilim, Azərfredom üçün, millətin birliyi üçün eləyir. Amma başqaları isə... Buradan da təşəkkürümüzü bildirək o dostlara. Təbii, Samaradakı qardaşlarımıza sağ olsunlar. Və Allah onlardan razı olsun. Əslində bizim mənəvi varlığımızın simvolu de onlar. Bizim insanlığımızın, Azərbaycan insanının mahiyyətinin göstəricisidir onlar. Bu adamlar qibləgahdırlar ya bunlar. Bunlar yəni bu cürlə didərgin düşüb və Azərbaycandan gedib, Azərbaycandan sürgün olunub, Azərbaycandakı artıq fəaliyyətinə imkan verilməyib, amma oradakı fəaliyyətinin Azərbaycana xidmət edir. Azərbaycan idarə edənlər Azərbaycanı düşünmürlər. Azərbaycan düşünənlərin böyük əksəriyyəti yəni o kimsəsizlərdir, o azlar və yalavazlardır. O çox aza qane olub, o azından belə zəkat verənlərdir, xums verənlərdir və s. Buyurun. Deməli, siz bağışlayın ki, müdaxilə edirəm. Dostlar, bəzən Rusiyada mənə zəng edirlər. İki gün bundan qabaq da bir dostumuz zəng eləmişdi ki, biraz pul yığmışıq, onu
size göndererek Azafirma yoksa Axeyye. Buradan prinsip olarak bir fikir demek istedim ki, bir daha bu meseleyle bağlı vaxt itirip mene zang etmeyesiniz, soruşmayasınız. Eğer beyninizde Rusya'da yaşayanlardan, xahiş edirəm, pul toplamışsınız, beyninizden keçirsiniz ki, hara göndererek Axeyye yoksa Azafirma, mütləq onu göndərirsiniz Axeyye. Şəxsən çatdırırsınız, hansı formada sizin için təhlükəsi bilirsinizsə, Mir Mahmud bəni özdə şəxsən çatdırırsınız. Oldu mu? Çox xahiş edirəm sizdən. Beyninizdə belə bir fikir varsa. Mən buradan sadəcə olaraq Azərfilm ailəsinin üzvlərini yadına salmaq istəyirəm ki, bugün ayın 13-üdür. Ən azı mən belə baxıram ki, bizim mindən çox Azərfilm ailəsinin sədaqətli üzvü var. Şəxsən təkdənə bu YouTube kanalında. Üst-üstə haradasa 4000'e qədərdir bizim ümumi ortalama hesablamamız ki, 4000'e qədər bizim həqiqi ailə üzvümüz var ki, bu adamlar işləyirlər, kanalı bağlasa da axtarlar, tapırlar, yayırlar və müxtəlif platformalarda təbliğatlarını aparırlar. Çox xahiş edirəm, bu 3 dollardan ibarət olan ailə haqlarınızı deyəsən yaddan çıxarıb çox adamlar, bizim ehtiyacımız var. Amma yenə deyirəm, qardaşlar, bir şey bilərsiniz. Bizim apardığımız iş, Azərfirmin apardığı iş, bu günləri Mir Mahmud Mirəlioğlunun rəhbərliyi altında Azərbaycanda aparılan AXEH-nin işinin təbliğat təşviqat tərəfidir. Yəni biz eyni işin təhkib hissələriyik. Bizim üçün fərq eləməz. Siz Mir Mahmud Mirəlioğluna yardım edəcəksiniz, AXEH edəcəksiniz, Azərfirmə edəcəksiniz. Fərq eləməz qətiyyən, tam arxaya nə olun. Sabah bizə lazım olacaq. Orada imkan olacaq, orada bize kömək olacaq, ora lazım olacaq, məndə olacaq, ora kömək edəcəyik. Bizim hamımızın məqsədi xalqı Heydər Əzimə qarşı təşkil eləməkdir. Ruhlandırmaq və təşkilatı işlərə aparmaqdır. Ona görə də mən xahiş edirəm, bu məsələni nəzərə alın, bir də mənə zəng eləməyin. Beyninizdə əgər belə bir sual yaranırsa ki, Azafirmə yoxsa AXEH-yə, mütləq onu AXEH-yə göndərin. Oldu mu? Və sonda Mir Mahmud bəy, burada bir dostumuz bir sual yazıbdır, istərdim ona da cavab verəsiniz. Çox vaxtınızı almayayım. Yazıbdı ki, Rəşad Hüseynov adlı bizim tamaşaçımız, buradan da salamlayıram. Təşəkkür edirəm diqqətinə görə. Yazır ki, Qurban bəy, zəhmət olmasa fikrinizi bildirin. İlham Əliyev yeni çıxış edib və çıxışda deyibdi ki, hər yan cinayətkarlıq və rüşvətxorluqla doludur. Nə demək istəyir? Bu barədə fikriniz. Ağa, buyurun. Bu adam Türkiyə həccə gedir, yoxsa sizin o bayaq dediyiniz kimi İtiraf məqamı gəlir. Tövbə, tövbə. Bunun hər ikisi ola bilər, amma bir xalqın, başqa bir xalqında maraqlı bir deyimi var ki, həccə gedən nə olursa olsun, o dəyişməyəcək mahiyyəti etibarilə. Dəyişsə, onun ancaq deyimi dəyişər. Mən onu bilərəkdən formasını dəyişirəm. Ha, orada əslində o cür deyil. Yəni, biri bu. İkincisi, əgər hər yan hər yer rüşvətin və rəzalətin içərisindədirsə, bu həm bir etirafdır, amma bu etirafla baş saxlamaq olmaz. Bu etirafla baş aldatmaq da olmaz. Bu etirafla yalnız o başları aldatmaq olar ki, onlar elə formal olaraq çiyinin üstündədir. Yalnız o başları aldana bilər. Yəni, bununla baş aldatmaq da olmaz. Hə, indi məsələlər nədir? Bəs axı, məsələn, Mədəniyyət Nazirliyində aparılan bu fövqəladə axtarışların nəticəsində, deməli, arxeoloji qazıntılar nəticəsində bəlli oldu nələr var, nələr var. Amma orada hələ çox şeylər var, hələ açılmayan çox şeylər var ki, onlardan da bir neçəsin, mən gözdən görünənləri sadalaya bilərəm. Heydər Əliyev Mədəniyyət Nazirinin mavinini Sumqayıt şəhərinə icra başçısı təyin elədi. İlham Əliyev həmin icra başçısını azad elədi vəzifəsindən və təzədən həmin yerə, həmin kabinetə onu təyin elədi. Bu istisnasız olaraq yalnız bir iki, bəlkə də bir beş olsun ki, icra başçısı demək olar ki, bunlar dürüst adamlardır. Yəni, işləyirlər, doğrudan da belədir. İndi şəxsən tanınanlar da var, tanınmayanlar da var. Hər halda elin gözü tərəzidir və bundan qalanlarının hamısı axı bəllidir.
Ama bu hem de özü de etiraf edilir ki deyir, bu meseleler bir yerde. Bunlar bizi aldatabilmez dediğim kimi, ama etiraf da etiraf özü de böyüklüktür. Bu hem de o demektir ki, nihayette devlet tehlikesizliği hizmetinin emeliyatları devam edecek. Burada bizim bir Herkes tamaşatçı yazdı ki yakın girip bir güzgül otağa. Hara bakıp özü görmüş sonra gidip ay bu nedir bile her yer rüşfadarı ve karrum. ona göre de bu meselede bizim bundan baş aldatmak olmaz. Bundan baş çirlemek de olmaz. Bundan baş saklamak da olmaz. Ama yakin ki hem de birçok başlar da gidecek. Yeni hapisler de gözlenir. 100% bu o demektir. Ve her yan beledirse eğer o demektir ki tekse ile Medeniyet Nazirliği değil. Diğer nazirler de, nazirlikler de kalkanınızı başınıza çekin. Eğer çetinliği çekerlerse ben bildiğim faktları diyebilirim. Buradan seslendirmişi, demişi. Öyle ne kadar isteseniz elimizde olanları diyebiliriz. Prezidentin özünün təyin ettiği neçə köməkçisi hansı işlə məşğuldur? Bu köməkçilərin hansının qara, nə bilim, mühasibatla məşğul olduğu dünyaya bəllidir hətta. Və bunların özləri hətta nələr nələr eləyirlər. Köməkçiləri hətta. Bu, Ağa, mən bunları bilməmişdir. burada açıq deyirəm, istəyirəm tamaşaçılarımız da bilsinlər. Əsən vətənlər, şəxsən mən, Məmməd Qurban Caraloğlu olaraq, hüquqşünasam, mən bu ölkənin hüquqi sistemini əla bilirəm. Bu rejimin də anatomiyasını əla bilirəm. Bağırsaqlarını görürəm mən bunların. Azərbaycanda başda Ramiz Mehdiyev, Kemaleddin Heydarov, Ramiz Rzayev, xüsusilə də Fuad Ələsgərov olmaqla bu dörd adam həbs olunmayınca mən Azərbaycanda korrupsiya əleyhinə mübarizənin səmimi olaraq aparıldığını heç vaxt qəbul etmirəm, inanmaram. Hə, sabah görürsün, eşitsəm ki, tezdən Fuad Ələsgərov bu gün götürülüb, bütün əmlakına həbs qoyulub, çəkilib video göstərir ki, burada nələri var, hansı pulla alıbdı, prokurorlar, ay bay, kim nə qədər pul verib Fuad Ələsgərova, hakimlər nə qədər pul oturdublar. Eləcə də Ramiz Mehdiyev həbs olunur, ən azı bu iki adam, ən azı bu iki adam bunlar məmur kimi. Bunlar rayon icra hakimlərindən dolu alıblar. Hamı bilir ki, bütün pullar rayon icra hakimləri gedirdi Ramiz Mehdiyevə. Bütün hüquq mühafizə orqanları dolları verirdilər, xərazi verirdilər Fuad Əsgərova. Bu iki adam həbs olunmayınca, əslən vətənlər, İlham Əliyevin dediyi bu şeylər o tülkü həccə gedirdən başqa bir şey deyil. Nağıl danışmaqdır. Qətiyyən inanmayın. Əsl mübarizəni inşallah biz aparacağıq. Yeni hakimiyyətin dövründə görəcəksiniz ki, korrupsiya gücü nəsə kəsilir ölkədə. Darıxmayın. Ağa buyurun, yekunlaşdıraq mı? Yekunlaşdıraq, təşəkkür edirəm. Allah razı olsun. Mən təşəkkür edirəm izləyicilərimizə ki, gözlər bizi izlədilər, haqlarını halal eləsinlər. Ona görə ki, onların bildiklerini biraz da basit formada, onlar bunu daha kəskin deyə bilərdilər, ama biraz da sakit formada, biraz da zəif formada onlara çatdırdıq. Aslında bunların hamısını bilir bizim insanımız, Azərbaycan insanı. Azərbaycan insanı fərqindədir ki, Azərbaycanı idarə edənlər onları nə günə qoyublar. Azərbaycan insanı fərqindədir ki, 4 il bundan qabaq imzalanmış, Milli Məclisdə müzakirə edilmiş, prezident tərəfindən təsdiqlənmiş, təsdiqini tapmış bu Araz üstündəki bu körpülər məsələsi, bu su elektrik stansiyası məsələsi hər kəsə bəllidir və bundan da nəsə düzəltmək istəyirlər və hətta demək istəyirlər ki, bu Azərbaycanın az qala uğurudur və bir səviyyəsizcəsinə buna dəstək verirlər. Ona görə də bu məsələlərlə bağlı bir dəqiqə yarım belə vaxtınızı alacağım ki, fikirlərimi deyəcəm. 8-ci may, 9-cu may, 10-cu may. İndiki əslində isə son 28 və 30 ildəki Azərbaycan insanının mahiyyətini göstərən günlərdir. Şuşanı azad etmək istəyən hakimiyyətin 9 mayı özəlləşdirən parlamenti ola bilməz. Şuşası işğalda olan deputatlar Böyük Vətən müharibəsi üçün medal təsis edə bilməzlər, etməzlər. Şuşası işğalda olan hökumət 9 mayı, 10 mayı bayram edə bilməz. Şuşası işğalda olan hökumət 9 mayı qələbə günü kimi qeyd edə bilməz. Şuşası işğalda olan hökumət 10 mayı bayram edə bilməz. Deməli bu hökumət Şuşanın, yəni bizim deyil,
2020-ci ilin 8 mayı da tarixə qovuşdu. Araz üstə, Araz çayı üzərində öz başına heç kəsə məlumat vermədən körpülər, su elektrik stansiyaları tikən nazirlərdən narazılıqlar, tələblər, onlara edilən iradlar, hətta təkliflər də tarixə qovuşmaqda. Bu tələblərə, bu dırnaqarası təzyiqlərə heç bir plan dözməz. Bu günləri görməyən bəxtəvər şəhidlərin qarşısında əylən başların da nə qiyməti var, nə də mənası. Haqqınızı halal edin, dualarınız qəbul olsun. Bu Ramazan günlərində şəhidlərimiz üçün, bütövlükdə dünyasını dəyişənlərimiz üçün, torpaqlarımız üçün, vətənimiz üçün, bayrağımız üçün, insanlıq üçün edilən bütün duaları Allah qəbul eləsin. Amin. Və Allahdan istəyək ki, həm də bu Allahın verdiklərini, o torpağı ki, bizə vermişdi, o dualarımızın ki, nəticəsini bizə verir, onlardan da biz bir nəticə çıxardaq. Nəticə çıxarda bilmir əgər bizim müdafiə nazirimiz, nəticə çıxarda bilmir əgər bizim Ali Baş Komandanımız, nəticə çıxarda bilmir əgər bizim Sərhəd Qoşunları Komutanımız, nəticə çıxara bilmir əgər bizim zorla da olsa göndərilən hər hansı bir müqavilə imzalamağa göndərilən nazirimiz, biz vətəndaş olaraq nəticə çıxardaq ki, onları da öz yerində oturdaq. Torpağımızı azad eləyək, torpağımıza sahib duraq, əslində özümüzə, qeyrətimizə sahib duraq. Allah amanında sağ olun. Teşekkür ederim. Ama bir xarş edelim. Bir tane suala mütləq şimşek gibi cevap istedim sizden. Vacibdir bu. Olar mı? Estağfurullah. Buyurun. Çok vaxt salmayacağım. Demeli bir nefer dostunuz bugün mənə zəng eləyib. Çok ciddi bir irad bildirib mənə. İrad da nədir? Deyir ki, son vaxtlar yolunuzu səhv gedirsiniz. Deyirəm, niyə? Deyir ki, Azərbaycanda son vaxtlar dini mövzular artmaqdadır. İlham Aslanoğlu da, Mir Mahmud Mirəlioğlu da, siz de deyir, son vaxtlar o deyir, çıxartmış size biri var, Abid Qafarov. Deyir o da, hesab edin demin ki, yanlış yoldasınız, səhv edirsiniz, xaş edin, dini söhbətləri yığışdırın. Ne baş verir insanımızdan? Konkret biraz kısa. Allah, bu insanımızla ne baş verir, ona da bir dəqiqə vaxt olsun onda. Bir dostum da mənə zəng eləmişdi və dedi ki, bir nəfər 8-ci sinif təhsilli bir nəfər dedi ki, nə istəyirsiniz bu hökumətdən filan da belə də var mı bu millətin içərisində bu İlham Əliyevdən başqa bu dövləti idarə edə biləcək bir adam? Yox, xəstə deyil. İndi deyir ki, mən də oturmuş o 7-8 nəfərdi, çay sürdülər, çay içirik, mən də götürdüm çayı, onun stəkanını dağıtdım. Dedi, ayıb deyilmi sən mən boyda adamı, axsaqqal adamam filan da məni təhqir elədin. Dedim ki, sən bu boyda milləti təhqir elədin, mən də səni 8 nəfərin içərisində təhqir elədim. De, sən deyirsən ki, mənim millətimin qüdrəti çatmır, heç nəyi yoxdur filan da belə. Hə, kim istəyirsə belədir, bu məsələlərdə, bizim bu məsələlərdə, mən dini məsələləri öz çapımda bilirəm. Bunu da təbliğatını doğru saymıram. Amma bax, indi Ramazan ayıdır. Yəni, buradan da mən qorxmuram. 94-cü ildə ölüm fətvası var. Edam fətvası var. Siz dini təbliğatı doğru saymırsınız, amma başa düşmədim mən. Yox, yanaşmanı doğru saymırsınız. Amma yəni deyirəm ki, indi Ramazandır axı. İndi Ramazandır, Ramazanda dua edirlər. Yaxşı, Ramazanda gəlin, siz də Azərfridom elan eləsin ki, qardaşlar, səhərdən axşama qədər yemək lazımdır, gecə orucu tutun, zəhmət olmasa. Dualarınızı da eləyin, özünüz bilərsiniz filan və İslamdan da danışmayın. İslamdan danışmaq mütləq və mütləq lazımdır. Nə üçün? Bizim İslamımız bugün təhrif olunmuş İslamdır. Dəyişdirilmiş İslamdır. Əsl İslam deyil. Yəni, o əsl İslama qayıtmaq lazımdır. Hər kəs belə deyil. İndi o dava salırlar, təriqət davası salırlar. O təriqət davası salanlardan soruşmaq lazımdır ki, qardaş, sən filan müstəyidə təqdim edirsən, Qurban bəy filan müstəyidə, məsələn deyək. Mir Mahmud da filan müstəyidə, mən heç bir müstəyidə təqdim edəmirəm, yeri gəlmişim. Qardaş, onu da siz bu müstəhidləri birləşdirin, elə bir müstəhidə təqlib edin də. Demirsən ki, dinlər, təriqətlər birləşməlidir, birləşdirin də bunu. Bunlar olmadığına görə və bizim də insanımız bundan xoflandığına görə, xoflanır bundan. Deyir ki, məsələn, niyə bundan çox danışmalıdırlar? Nə üçün? Cəmiyyət dinsizdir, cəmiyyətin imanı zəifdir deyə bu istiqamətdə danışmaq lazımdır. Amma bu demək deyil ki, biz uyacıyıq, Azərfridom işini aparacaq ancaq təbliğ adının üstündə, hər hansı bir ayənin şərhinin üstündə yox. Onun müəllimləri var, ustadları var, onun şərhçiləri var və
çok da zengin bilgiye malik olan alimler var, din alimler var. Onlar danıştılar onları. Ha, buna da onun hakkıdır. O izleyicinin, o kardeşinin, o kimdirsə xanımdır ya bəydi, onun haqqıdır ki, desin də baxır ki, doğrudan doğruya da bu məsələ belədir. Mən ümumiyyətlə İslamdan danışmağın yox, əsl İslamın daşımağın tərəfdarıyam. Danışmağın təşəkkürlər, yox. Təşəkkürlər, təşəkkürlər. Sizə təşəkkürlər, çox sağ olun. Çox minnətdarım var olun. Hələlik. Sağ olun, haqqınızı alə eləyin. Sağ olun. Əzəm vətənlər, dəyərli dostlar, mən Mir Mahmud bəy minnətdaram. Qızılıq vaxtını ayırıb bir saat, yarım bizləndi. Hesab edirəm ki, kifayət qədər informasiya verə bildi bu söhbətlə tamaşaçılara. Sualım aydın oldu mu? Bir adam xalq üçün yaxşı görmək istəyir, amma məğlub olur. Nəticə əldə edə bilmir, yıxılır, büdürür, ölür, nə olur? Bu, kənardan baxan xalqın nümayəndələrini, həqiqətən də xalqın azadlıq istəyən insanları sevindirməlidir, yoxsa kədərləndirməlidir? Azərbaycan müxalifəti kim kimdir? Bu sualların cavabını Oğuz TV'de tapacaksınız. Geceniz xeyre kalsın. Var olun. Allah orucunuzu, namaz ve dualarınızı kabul eylesin. Amin.